Salam əziz dostlar, hamınızı Böyük Pullar kanalında yenidən xoş gördük. Bu gün də mən sizə yadınızdadırsa thwglobal.com saytı barəsində məlumat vermişdim və demişdim ki, ayın 4-ü həmin sayt açılmalıdır, yəni açılış olmalıdır. Bəziləri məktub yazır ki, yəni çoxlu suallar verdi o sayt barədə ki, niyə açılmadı, nə oldu, niyə belə oldu. Bəli, hamısı barədə indi izahat verəcəm sizə. Əvvəlcə onu deyim ki, yəni həmişə olduğu kimi nə edirik? Kanala abunə olmağı unutmuruq. Əgər birinci dəfədir bu kanaldasınızsa, kanala mümkünsə abunə olun və baxdığınız videonu sosial şəbəkələrdə öz profillərinizə paylaşın ki, digərləri də xəbərdar olsun. Bəli, əziz dostlar, bugün sizə yenidən thw.com global.com saytı barəsində məlumat verəcəm. Bəli, saytın belə bir görkəmi var. Əgər siz bu saytda birinci videoya baxmamısınızsa, mən həmin videonda linkin aşağıda yerləşdirəcəm ki, necə qeydiyyatdan keçmək lazım, nə etmək lazımdır, o barədə də məlumatınız olsun. Yəni, həmin linkə daxil olub, necə qeydiyyatdan keçmək lazımdır, onu öyrənin. Həmçinin qeydiyyat linkini də videonun aşağısında yerləşdirəcəm. Bəli, burada nəyi demək istəyirdim sizə? Yadınızda hazırsa, hamıza demişdim ki, ayın 4-ü sayt açılmalıdır. Yəni, mən də internetdən oxuduğum məlumatlara əsasən. Və ayın 4-ü kim qeydiyyatdan keçibsə o bilir, budur. Burada da göstərir, bu Gmailimdə məktub gəlir ki, 4 Temmuz, yəni ayın 4-ü, yəni iyulun 4-ü belə bir məktub gəlib ki, saytımız artıq yavaş-yavaş açılır və siz demografik survey var, yəni orada anketdir. Bir bal anketi doldurmalısınız. Anketdə nəyə görə doldurursunuz? Anketi ona görə doldururuq ki, anketdə məlumatlar olur. Tutaq ki, sizin yaşınız, nə, və yaxud da cinsiniz, təhsiliniz, aylıq gəliriniz, nə bilim, maraqlarınız, nəyə maraq, misal üçün maşınlara, nə bilim, şəkillərə, ya nəyəsə də belə maraqlarınız, hamısı barədə məlumat var. Anketi doldurursunuz. Anketi doldurduqdan sonra həmin anketi əsasən sizə, yəni sizin maraqlarınıza uyğun sizə videolar göndəriləcək ki, baxasınız və pul qazanasınız həmin videolardan. Bəli, eyni zamanda burada thwglobal.com-da da mesaj yerinə də məlumat daxil oldu. Ayın 4-ü, 07-04 budur. Baxın, eyni məktub. Yəni, burada daxil olub ki, iyulun 4-ü, gördüyünüz kimi, 2016-cı il. Yəni, göstərir ki, demografik survey var. O mümkünsə, həmin o anketi tamamlayın. Survey Center, burada yazılıb, gördüyünüz kimi. Bəli. Burada, misal üçün, bax, burada da göstərir. Age, yəni, yaşdır, cinsinizdir, təhsiliniz səviyyəsi, maraqlarınız və s. Bunu bağlayaq. Həmin demografik surveyi haradan şey edirsiniz, anketi haradan tamamlayırsınız? Girirsiniz, survey center var. Bura daxil oluruq. Bura demografik survey. Aha. Burada artıq mən tamamlamışam. Sizdə də suallar çıxacaq burada. Yəni, heç nə yazmağa ehtiyac yoxdur. Sadəcə seçirsiniz. Cinsiniz kişidir, nə bilim təhsiliniz, bakalavrsız, magistrsız və yaxud da misal üçün. Maraqlarınız, tutaq ki, yazılır. Orada seçimlər olacaq. Maşın, nə bilim, şəkil, filan, hər şeydir, səyahət, yəni maraqlarınıza naiddir. Oraları seçəcəksiniz və aşağıda da təsdiqləyəcəksiniz ki, tamamladıq. Bəli, bir də söz deyim ki, mümkünsə bu anketi doldurmağı tələsin, çünki sayt deyilənə görə, yəni yazılanlara görə, ayın 11-dən, iyulun 11-dən, bugün artıq ayın 13-dür, ayın 11-dən 21-nə kimi vaxt qoyub. Əgər kim tamamlamasa həmin bu anketi, kim tamamlamasa, o saytdan kənarlaşdırılacaq. Yəni, sizə də deyim, bu arədə məlumat vermək istəyirəm ki, əgər kim keçməyibsə, mümkündürsə daxil olsun və anketi tamamlasın, doldursun ki, həmin onun maraqlarına uyğun ona, necə deyərlər, suallar gəlsin, o suallara cavab versin və pul qazansın. Və yaxud da videolar gəlsin, videolara baxıb pul qazansın. Yəni, bu barədə nəyin necə olacağını hələ mən də dəqiq bilmirəm. Nəyin ki, mən hələ heç kim internetdə bilmir ki, necə olacaq. Mən digər nə barədə danışmaq istəyirdim? Bu referallar barədə. Baxın, mən burada gördüyünüz kimi 29 adam dəvət eləmişəm və 29 adamdan yalnız bir adam başqa bir adamı dəvət edib. Yəni, belə passiv olmaq lazım deyil, əziz dostlar. Çünki passiv olduqca, nə qədər passiv olsanız, sayt sizi baxacaq ki,
Yani o nece değil, ona internette değiller, ölü referallarda, yani ölmüş referallar, yani referral oldu ama ölüdü, yani hiçbir faaliyeti yoktu. Hemen referalları da site kenarlaştıracak. Burada adize göstereyim. 29'da hemen davet edilmişim. Zemin 30 referral. Bir referalda burada gördüğünüz gibi Aydın Şirinov var. Kimi davet edip görey? Aydın Şirinov Mansur Mustafa Zade'ne davet edip. Yani aziz dostlar aktif olmak lazımdı. Bu referalların size çok büyük xeyri var. Nedir xeyri? Çünkü birinci seviyeden her referaldan 5 dolar gelecek. İkinci, üçüncü ve onuncu seviye kimi her referaldan size 1 dolar pul gelecek. Yani en adi bir diye sade bir mantıkla eğer 10 seviyeden her seviyeden 1 dolar 10 dolar edir. Yani lap olmadık yerde götürsek her hafta bize bu 10 dolar verse, halbuki diye ki her hafta 250 dolara yakın pul vermelidir. 10 dolar pul versem böyle şeydi. Dediğim ki aziz dostlar, bakın hiç biri de hiç kimi davet edemeyip, yalnız bir adam davet edip, yani aktif olun. En esası odur ki, yani lap hiç kimi davet de edemeyebilirsiniz. Yine de site deyir ki, eğer tek bu sitede işleseniz, yani 250 dolar pul kazanacaksınız. Yani her hafta 10 saat bu sitede meşgul olursunuz. Her hafta 10 saat, yani 7 gün. 7 gün her güne 1 saat, saat yarım 1 saat ne kadarsa düşür. Yani bu da işten sonra eğer normal vaxtla götürsək, hamı işten eve saat tutaq 8'de evde olsa 1 saat məşğul olsa bence hiçbir problem olmaz. Bəli, dediğim odur ki, yani esas budur, Survey Center'a daxil olursunuz, demografik anket var, onu tamamlayırsınız. Site'da dediğim kimi Amerikan site'da başka nese bu site barədə məlumatım olsa, onu da o barədə video çəkib yerləşdirəcəm. Hal-hazırda dostlar, tələsin. Tələsin bu anketi tamamlayın. Ayın 21-nə az qalıb. Yəni həm də başqa söz deyəcəydim ki, yəni mümkünsə əgər qeydiyyatdan keçəndə Gmail-dən istifadə edin. Gmail biraz daha qlobaldır, yəni ki, e-mail-ə nisbətən. Ona görə çalışın Gmail-dən istifadə edin. Mən də bura fikir vermişəm. Ona sevindim ki, əksəriyyətində Gmail-dir. Gördüyünüz kimi. E-mail də var, amma Gmail də var. Amma çalışın ki, xarici saytların əksəriyyətində Gmail-dən istifadə edəsiniz. Bəli, əziz dostlar. Çalışın, anketi tamamlayın. Görək, ayın 21-dən sonra nə olacaq. Oldu. Çox sağ olun. Hamıya təşəkkür edirəm. Və bir daha qeyd edirəm ki, kanala abunə olun. Başqa nəsə sualınız olsa, bəli, bir də yadımdan çıxmamış bir şey də deyim. Çoxu məndən soruşur ki, bu www.global.com-da qeydiyyatdan keçirəm, amma referral linkimi tapamıram, başqasına dəvət edeyim. Bunun üçün ən sadə bir şey, bir dənə Gmail-inizə daxil olursunuz. Qeydiyyatdan keçəndən sonra iki dənə məktub gəlir sizə. Biri məktubda deyir, e-mailinizi təsdiqləyin. Təsdiqləyəndən sonra ikinci məktubda sizə belə bir məktub gəlir. Burada gördüyünüz referral linkləri verilirsə, hansından istəsəz istifadə edə bilərsiniz. Mən məsləhət görürəm ki, birincidən istifadə edin. Yəni, referral linkiniz sizin məktubunuzda olur. Bəli, əziz dostlar, başqa yenə kimin nəsə sualı olsa, yəni nəinki thwglobal.com barədə, həmçinin digər kanalımda digər videolar var. O arada sualı olsa həm kommentariyada yaza bilər, həm mənim əlaqə Gmail-imi yerləşdirəcəm, orada yaza bilər. Mümkün qədər çalışacağım ki, cavab verim. Çünki bəzən görürəm ki, Gmail-imə daxil olam, görürəm 50, 60 və daha çox məktub daxil olur. Mən də çətinlik çəkirəm, yəni hamısına bir-bir cavab verməkdə. Mümkünsə sayta baxanda diqqətlə qulaq asın. Yəni mən saytı izah eləyəndə nəyisə deyirəm, o dediyim şeyi təzədən məndən görürəm ki, eyni şeyi soruşurlar. Yəni mümkünsə əziz dostlar, diqqətlə baxın, diqqətlə qulaq asın. Və saytımda dediyim kimi pul qazanmaq üçün digər saytlar da var. Həmin saytlarla da yaxından tanış ola bilərsiniz. Bəli, ən əsas da odur ki, kanalıma abunə olun ki, gələcəkdəki videolardan xəbərdar olasınız. Çox sağ olun, hamınıza təşəkkür edirəm.